Hər biri 100 yerlik olacaq bağçalarda körpələrin istirahəti və məktəbə qədər təhsili üçün lazımi şəraitin yaradılması nəzərdə tutulub. Hazırda tikintisi davam edən 5 saylı uşaq bağçasının hörgü işləri yekunlaşıb. Ümumi sahəsi 570 kvadrat metr olan 2 mərtəbədən ibarət binanın damının örtüyü üçün qəlib işləri aparılır. Bağçanın daimi su ilə təchizatından ötürü hər biri 100 kub metr olan 2 su anbarı tikilib. İstilik sistemi üçün qazanxana tikintisi isə davam edir. Hazırda binanın içəri hissəsində suvaq işləri görülür. Digər uşaq bağçası isə Nərmankənd kəndində tikilir. 2 mərtəbədən ibarət olacaq binanın sahəsi 570 kvadrat metrə bərabərdir. Binanın hazırda 1-ci mərtəbəsi yekunlaşıb. Eyni zamanda su anbarları tikilib. Hər iki bağçada nasus xana, çirkəp suların yığılması üçün anbar, dayanıqlı enerji təminatı üçün qazanxana və transformator yarımstansiyası da nəzərdə tutulub. 5 saylı 100 e, yerlik şəhəri 100 yerlik uşaq bağçasının tikintisi bu ilin e, oktyabr ayının axırında nəzərdə tutulub. Eh Nərmankənd kəndində isə noyabrın ayına. Bağçalarda idman və gimnastika zalları, bufet və tib otaqları da fəaliyyət göstərəcək. Körpələrin açıq havada istirahəti üçün bağça həyətlərində yaşıllıqlar və oyun meydançalarına salınması da nəzərdə tutulub. Pərvane Əlibə Aydın Yavərzadəm bir Eləkbər Hüseynov saatlıq